Güləş üzrə böyüklərdən ibarət milli komandalarımız Göygöldə təlim məşq toplanışındadırlar. Sərbəst və qadın güləşçilərimiz 2 həftəyə yaxındır qarşıdan gələn yarışlarla yerli olimp idman kompleksində hazırlaşırlar. Sərbəst güləş seçməmiz əsasən ümumi və xüsusi fiziki hazırlıqlar üzərində çalışır. Cəhətlik, güc, dözümlülük məşqlərində 20-yə yaxın pəhləvan iştirak edir. Gündə 3 dəfə məşq edən millinin üzvləri həftə sonları kros qaçışları da yerinə yetirirlər. Toplanış gələn ay Türkiyənin Konya şəhərində keçiriləcək İslam Həmrəli oyunları, sentyabrda Serbiyada baş tutacaq böyüklər arasında dünya çempionatı, eyni zamanda oktyabr ayında 23 yaşlı güləşçilər arasında reallaşacaq dünya çempionatına hazırlıq məqsədi daşıyır. Burada iştirak edən məşqlər prosesində iştirak edən idmançılarımız həm İslam oyunlarında iştirak edəcəklər, həm dünya çempionatında, həm eyni zamanda yaşı çatan idmançılarımız iştirak edəcəklər və bilirsiniz ki, gördüyünüz kimi burada bizim idmançılarımız əsasən gənclərdən ibarətdir və mən elə qeyd etdim ki, oktyabr ayında burada iştirak edən idmançılarımızdan da dünya çempionatında yürümüş, dünya çempionatında iştirak edəcəyik. İnanıram ki, hər zaman düşərli olub, bu İslam oyunlarında da idmançılarımız hər zaman olduğu kimi İslam oyunlarında da medallarımız olacaqmış. Çalışmalarımız davam edir. Həm dağ şəraitində, həm düzənli ərazidə məşqlər keçirik. Uşaqlar səylə İslam oyunlarına və dünya çempionatına hazırlaşırlar. Federasiya tərəfindən bütün lazımi şərait yaradılıb. Məşqçilər bizi yalnız qızıl medala köçlüyürlər. Məqsədim Azərbaycanı Türkiyədə keçiriləcək İslamiyada layiqincə təmsil etməkdir. Bu bizim fiziki toplanışımızdır. Gələn ay keçiriləcək İslam oyunları və sentyabrda baş tutacaq dünya çempionatı üçün çalışmalarımızı sürdürürük. Hər iki mötəbər yarışa əzimlə hazırlaşırıq. Göygöldə dağlıq yerlərdə fiziki məşqlər etdiyimizə görə bura bu yöndə hazırlıqlar baxımından çox əlverişlidir. Qadın güləş millimiz də sərbəst güləşçilər kimi Göygöldə adı çəkilən yarışlara hazırlaşırlar. Hazırlıqda 15-ə yaxın xanım güləşçi iştirak edir. Gündə 2 dəfə məşq edən zəriflər isə fiziki məşqlərlə yanaşı taktiki-texniki çalışmalara da üstünlük verirlər. Oğlanlardan fərqli olaraq qızlarda döşək məsələsi biraz vacibdir. Ona görə biz əsas gücümüzü nə qədər fiziki eləyiriksə, o qədər də döşəklə texnika, taktiki, texniki işlərə sərf eləyirik. Və həftən sonuna yaxın 5-ci, 4-cü günlər döşək məşqlərində kontrol görüşlər də eləyirik. Hazırlıq normal gedir. Demək olar ki, biz üçün bütün şərait yaradılıb. Belə gəlir, əgərləri yaxşı hazırlaşmışıqsa, onun nəticəsini, bəhrəsini görəcəyik. İslam oyunlarına hazırlaşırıq. U20 Avropa çempionatında qalib və mükafatçı olan qızlarımız da buradadır. Hazırlıqlar daha çox fizik hərəkətlər üzərində qurulub. Burada eləcə də U17 dünya çempionatına qatılacaq komanda özvləri də məşqlərini yüksək əhval ruhiyyədə davam etdirirlər. Biz uzun müddət burada Tokyo Olimpiadasına hazırlaşmışıq. Göygöl Olimpiya İdman kompleksində yaxşı məşq üçün bütün imkanlar var. Göygöldəki toplanışdan sonra sərbəst güləşçilər Bakıda, qadın güləşçilər isə Türkiyədə İslam Həmrəli oyunlarına hazırlığın son mərhələsində döşək məşqlərində çalışmalarını davam etdirəcəklər. Orxan Cəfərzadə, Bəhrəm Dəryagir, Göygöl.